Hər vaxtın xeyir olsun dəyərli izləyicilər, əziz tamaşaçılar. Bugünkü müsahibimizi sizlərə təqdim edim. İradə Gülmalı qızı Hacıyeva, Avropa Təbiət İlmləri Akademiyasının akademiki, Vatikan Bonifisiya Akademiyasının fəxri akademiki, Oxford Akademik İttifaqının fəxri professoru, eyni zamanda Ümumdünya Səhiyyəsinin aparıcı mütəxəssisi, Vertebra Onurğa Tibb Mərkəzinin baş həkimi. Bizim gənc həkimlərimizə, ümumiyyətlə peşə seçimi edən həkimlik ixtisasına yararlanmış həkimlərimizin peşəkarlığının artırılması yönündə nə tövsiyə edərdiniz? Sənətini sevmək bir, onun incəliklərinə yiyələnmək iki, bir insan kimi mənəvi cəhətdən zəngin olmalıdırlar. İnsan faktoru deyilən bir anlam var. Adicə xəstə olur, qapını açır, baxır, deyir doktor, mən rayondan səni görməyə gəlmişdim, qayıdıram. Hər bir xəstəyə, həmin xəstəliyə görə yox, tam insan faktorundan yanaşmaq lazımdır. Onun bütün problemlərini özününkü kimi qəbul etməlisən. O bunu hiss eləməlidir. Yəni, təkcə anamnez toplayıb, müalicə yazıb, kağızı vermək iş deyil. Sonunda sözsüz o deyəcək, doktor, bir gəl, əlim mənə dəysin. Yəni, bu 40 illik həkimlik stajım var, mən ona sökənib deyirəm. Amma xəstəni sağ, bu həkimliyin özülü əsasıdır. Amma xəstəni sağaltmaq üçün bir gün də elmi araşdırmadan dayanmalı deyil. Çünki dünya sürətlə inkişaf edir və inkişaf etdikcə biz o biliklərdən yiyələnməkdən geri qala bilmərik. Hər gündəlik, yəni əgər bugün sən bir elmi araşdırma etmədinsə ki, İzraildə məsələn, beynəlxalq klinika ilə əlaqə saxlayıram, orada təzə araşdırma nə oldu? Almaniyada, Münxendə 5 dəfə olmuşam bu onurğa xəstəliklərinə görə. Onlar bəlkə təzə kəşf eləyiblər. İndi Almaniyaya getmək axır vaxtı bu pandemiya dövründə çətindir də. Mən 2 həftə bundan əvvəl Lokman Həkim Universitetində mühazirə dedim, onurğa tibb fakültəsində və onun həyətində mənim adıma ağac əkildi. Və mən gələndən sonra sertifikatı göndərildi. Oradan İstanbula getdim. Florence Nightingale klinikasına getdim ki, Şurot 3D terapi şöbəsində bir həftə oldum ki, bir görüm hələ əlavə olar Almanya ilə, Amerika ilə çox əlaqəlidirlər. Əlavə nələri biləcəm? Və Ariel 10 min tələbəsi olan Ariel Universitetinin tibb fakültəsində prezentasiyanı verdim. 11-i, 12-si, 13-i noyabrda yenə Ariel Universitetinə dəvət almışam mühazirə üçün. Yəni, mənə 60 yaşım var, 40 illikdə həkimlik stajım var. Düşünərsiniz ki, bəzən nəvələrimə də maraqlı gəlir ki, o heç də hasan bir iş deyil. Bu yaxında 700 nəfərlik bir auditoriya var idi. 700 nəfərlik auditoriyanın qarşısında bir prezentasiya söyləmək o qədər də hasan auditoriya deyil. Məsələn, Amerika və İngiltərədə bu pandemiya dövründə bir var özümüz gedirdik. Məsələn, Kipirdə toplantı var idi, dəvət etmişlər ora. Bir də var Zoom-da biz onlayn çıxışımızı eləyək və bunu bütün dünya baxsın. Çox məsuliyyətli bir işdir. Yəni, aylarla, bəzən 6 ayla mən ona çalışıram. Bəs mənim indi bu yaşımda verəcəyim tövbə nədir tibbə? Mən kitablar yazdım, 7-ci kitabı yazıram. Onurğa xəstəliklərinin atlası kitabı mərhum Adilə xan Namazova, mənim akademikimiz, mənim müəllimim olub. O mənə dedi, İradə xan, onurğa xəstəliklərinin atlası yoxdur, nə rus dilində, nə Azərbaycan dilində, mən o ədəbiyyata rast gəlməmişəm. Mən onurğa xəstəliklərinin atlasını artıq bitirdim. Sonra akademik sertifikatlar, diplomlar verirəm. Və bu diplomlar qeydiyyata keçən hər bir tələbə Türkiyədə qeydiyyatdan keçir, Londonda, mərkəz orada yerləşir və orada qeydiyyata düşür. Biz tədrisi burada edirik. Sonra Türk hocalarına imtihan verir. Sonra Londondan diplom və sertifikatlar gəlir Türkiyə. Oradan gəlir, bizə çıxır. Bu, akademik sertifikatlardır. Hansı ki, insanlar həmin sertifikatlarla dünyanın 58 ölkəsində işləyə bilərlər. Hal-hazırda mənim Hollandiyada da,
Almanya'da da, Türkiye'de de işleyen tələbələrim var. Və onlar nə üzrə işləyir? Müalicəvi masaj kitabını yazmışam, tədris edirəm. Müalicəvi idman kitabını yazmışam, tədris edirəm. Sonra hicama kursları, yəni o kurslar çox saydadır. Pilates və onurğa, fitness və əzələlər. Yəni insan bilməlidir, mən getdim pilatesə, mən getdim fitnessə. Axı bizdə müalicələndən sonra gedirdilər, müalicət edirdilər. Bəli. Yaxşı. Mən getdim, bunu mənə təklif etdilər. Mən bir bu kitabı açım, baxım görüm bu hərəkəti etsəm, orada yırtıq protruziya var idi, əyrilik var idi. Ona təsir edəcək, etməyəcək. Düşünürəm ki, həkim praktikası olmasa həkim ola bilməyəcək. Kitabla həkim ola bilməyəcək. Kurslar açılıb, tibb kursları. Hamısı sağ olsunlar ki, fəaliyyət göstərirlər və hazırlayırlar kadrlar. Amma xəstəni görmək ömürlük yaddaşda qalır. Praktik olaraq xəstənin üzərində öyrənmək ömürlük yaddaşda qalır. Bizim tibb universitetini mən qutardım 85-ci ildə qırmızı diplomla və məni anatomiya kafedrasında müəllim saxlayırdılar o vaxt. Amma mən həkim olacağım dedim. Həkimliyin ardınca getdim. Amma yəqin bu qismətdə var imiş ki, mən yenə də tədris edirəm.